A desək, deyir onun diaqonalarının həndəsi ortasıdır. Deməli A-nın kvadratı bərabərdir 2-nə diaqonalı var da D1 vurulsun D2-yə. Cümləni yazdım həndəsi ortası sözün. Ədədi ortasını desəydi de, D1 + D2-ni e, böləcəydim 2-yə bərabər eləyəcəydim ayə. Amma mənə həndəsi ortası deyir. Tərəf A diagonaların həndəsə ortasıdsa a-nın kvadratı bərabər olacaqdı d1 vurulsun d2-yə. Daha sonra rombun iti bucağından danışır. Bu yenə deyirəm sahə ilə bağlı mövzudur. Rombun bucağından danışırsa rombun sahə düsturlarını yazıram. Birincisi a kvadratı sinus alfa-nı yazıram. İkincisi 2/1 iki d1 vurulsun d2-ni yazıram. Üçüncü sahə düsturu da s bərabərdir ahdır, amma bunu yazmana lazım deyil. Mənə bunlar ikisi lazımdır niyə müəllimə? Çünki, çünki Mənə tərəfdən danışır, biri diaqonaldan danışır. Ona görə mən yazmalı yazıram ki S = a² sinüs alfa. Bax, sollar bərabərdirsə sağları da bərabərləşdirirəm. Bu da eləyəcək 1/2 d1 * d2. Yəni bunların ikisini bir-birinə bərabər elədim. Sonra da özü şərtdə verib ki, tərəf e, diaqonalların hər hansı ortasıdır. Yəni demə istir ki, gətir burada a²-nin yerində d1 * d2 qoy. Mən yazdım bax bu kvadratın yerinə d1 vurulsun d2 qoydum. Vurulsun sinus alfa bərabərdir 2/1 d1 vurulsun d2. D1 vurulsun d2-lər gedər sinus alfa bərabərdir 2/1 qalıb. Sinus alfa da 2/1 hansı bucaqda alınır? 30 dərəcədə. Aha, deməli alfamız 30 dərəcədir. Məhz bu məsələdir. Aydin oldu? Bəli. Yaxşı, Bəli. gəlirəm növbəti suala. Növbəti sualda bu da maraqlı sualdır. Qəbulda istifadə olunub. Bizə deyilir ki AM-imiz 5-dir. Və bucaq birin bucaq 2-yə nisbəti bura 4x verilib. Buranı isə 1 də nə x verib sənə. Mən də demişdim ki sizə kvadratın bu diaqonalı onun bucağının tənböləndir. Yəni 90 dərəcə varsa burada bura 45 dərəcə yazıram. Onda burada da 45 dərəcə yazıram. İndi fikir verin bu üçbucağa. Bax bax bu üçbucağa baxın. Üçbucağın bu xarici bucağıdır. Bunlar daxili bucağıdır, x ilə 45 dərəcə. Xarici bucağı isə bu 4x-də özü verib. Üçbucağın bir xarici bucağı özünə qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Yəni x ilə 45 dərəcəni toplasam bərabər alıram 4x-i. Burdan 3x = 45 dərəcə yazıram. 45-i də 3-ə bölsəm x-im 15 dərəcə edir. X-im 15 dərəcədirsə məndən MB-ni soruşur. Fikir verin. Buradan sıyıram. X-i 15 dərəcə tapmışam. X-im 15 isə bura 4x idi. Bax bu balaca yer. 4-ü 15-ə vururam, bura 60 elyər, bura da 30 dərəcə elyər. 30 dərəcəli bucağın qarısındakı bu katet hipotenuzun yarısıdır. Sənə hipotenuzu 5 verib, a-m-i. 5-in yarısı elyər, bura da 2.5. C variantı. Aydın oldu? Bəli. Bəli. Bunu evdə B bir də baxın bu məsələyə, bir mütləq şəkildə bir də baxın. Sonra deyir ki, kvadratın diaqonalı 7 santimetrdir. Və kvadratın tərəflərinin orta nöqtələrini birləşdirən parçalarla əmələ gələn dördbucaqlunun perimetrini tapmaq lazımdır. Mən bir dənə kvadrat çəkirəm. Yazıram ki, bunun diaqonalı da 7-dir. Yazdım bu diaqonalı 7. Kvadratın tərəflərini orta tərəflərinin orta nöqtəsini birləşdirəm. Tərəflərinin orta nöqtəsini birləşdirisə bax bax birləşdirdim. Diqqətli olun bu məsələyə də. Tərəflərin orta nöqtəsini birləşdirən parçalarla əmələ gələn dörd bucağının perimetri. İndi fikirləşərsiz ki, bu ilə bunun arasında nə əlaqə var ki? Fikir verin. Sizə bunu 7-də verib. Bu diaqonalı 7 verib sizə. Bu diaqonalı 7 veribsə, bu da bunun orta nöqtəsini birləşdirir. Orta nöqtəsini birləşdirirsə, deməli bu ortaq xəttdir. Onda bura 7-dirsə, bu bunun ortaq xəttidirsə, bura 3.5 eləyir. Qalasına da diaqonaları bir-birinə bərabərdir, deyil də deyil. Ən diaqonalı buradan çəksəm bu da 7 olar. Bura da bunun orta xətti olar 3.5. Aha, deməli yerə romb alındı. Bu rombun perimetri ilə danışır. Onda 3.5-dir bir tərəf. Vuraram 4-ə. Bu tədiyər 14. Aydın oldu? Bə. Yaxşı. Deməli 42 nömrəli sual. 42 nömrəli sualda deyilir ki, perimetri 18 olan poloqramın xarici oblastında olmaqla onun tərəfləri üzərində romblar qurulub. Bu romb olmasın, yox romb poloqram deyir desən. Poloqramın xarici oblastında romblar qurulub. Fikir verin, bu xarici oblastında, gəlin başqa rəngdə edim sizin üçün. Bir dənə romb burada qurmuşam. Bir dənə romb burada qurmuşam. Burada birini qurmuşam. Burada da birin qormuş, qurmuşam. Mən də bilirəm ki, bura bir dənə A qoysam, bura B qoysam, bura da bir dənə B qoymuş olaram, bura da bir dənə A qoymuş olaram. Onda bu romb olduğuna görə bütün tərəflər AA-dır, bütün tərəflər BB-dir. Bura da B olacaq, bura da B olacaq, bura da B olacaq. Bura da A olacaq, buralar da A olacaq. Yəni demək istədiyim odur ki, bunlara adlandırdıqdan sonra bu rombun perimetri 4B eləyir. Bu rombun perimetri 4B eləyir. Bu rombun perimetri 4A eləyir. Buranın da 4A eləyir. İndi getdim, bunları yazdım. Bir bu poloqramın perimetri 18-dir. Poloqramın 4 tərəfinin cəmi 18-dirsə 2 tərəfinin cəmi a, gəlmiş, a + b-miz nə şey olar? 9. Ha, sağ ol. O dəqiq yazıram ki, a + b 18-i 2-yə bölərəm, 9 alıram. Bunu saxladım kənarda. Sənə deyir ki, bu rombların perimetrlərinin cəmini tap. Romların perimetrlərinin cəmi deyirsə, 4b, bu da 4b eləyir 8b. 4a + 4a, bu da eləyir 8a. O da bərabərdir. 8-i mötərizə xaricinə çıxartsam a+b qalar. Bunu 10-su da 9 almışam. 8-i 9-a vuraram 72 elə. Aydın oldu? Bəli. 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 Bu da maraqlı məsələdir. Sonra gəlirəm, sonra gəlirəm. Bu məsələyə. E, bu da qəşəng məsələdir 44-ə. Buna da bir dənə qəşəng qulağasını görüm. Deyir ABCD rombunun B kör bucaq təpəsindən çəkilən bax bu mənim olsun rombum. Diqqətli olun bir dənə. B kürbucaq tərəfsindən çəkilən düz xətt AD tərəfini M nöqtəsində kəsir. Yazıram A, B, C, D. B kürbucaq tərəfsindən keçən düz xətt AD tərəfini M nöqtəsində kəsdil. Və 2 AB-miz 5x-dir, baxın bunda. AB-ni yerinə gətirib 5x yazıram. Bu romb düzsad tər bütün tərəflər 5x olar. Bura da 5x olar, bura da 5x olar, bura da 5x olar. AM isə 2x-dir. A M bura isə 2x-dır. Bura 2x-dır uşaqlar. Bura 3x qalır çünki 5x-dan 2x-i çıxıram. Çox xahiş edirəm diqqətlə qulaq asın. Və AMB-nin MBC-yə nisbəti bucaqlardan danışır artıq. Qarşısında bucaq işarəsi var. AMB-miz 1x-dır, MBC-miz 3x-dır. AMB-miz buranı 1x verib. Sonra bizə deyir ki, ABM-i daha doğrusu 1x verib ABM-i buranı bir x verib. Deyir ki, MBC-miz 3x-dir. MBC-miz buranı isə 3x verib. Aha, onda belə çıxır ki, rombun bu kör bucağı 4x-ə bərabərdir. Bax Bə, buranı da yazıram 3x. 4x-ə bərabərdir. Mənə deyir ki, PABD, bax PAB dedi. Deməli PABD deyirsə, mən bunları birləşdirməliyəm. Bu ABD üçbucağının perimetrindən danışır. Diqqətli olun. PABD-nin də sən 35 verib. Bizdən soruşur ki, BD-ni tapın birinin topun deyəsə yəni diaqonalı. Çox-çox dəhşətli bir məsələdir. Mən sizə üçbucaqlar böl böl bölməsində belə bir əcəbə bir qayda demişdim. Demişdim ki, əgər üçbucaqdan təpədən təmələn çəkilirsə alfa alfa, buranı 5 veribsə, buranı 7 veribsə, siz nisbətlər bərabər olduğuna görə rahatlıqla buranı 5x götürüb buranı 7x götürə bilərsiniz. Əgər təpədən çəkilən təmələn verilibsə. Amma indi mən bunu isbat eləməliyəm. Rombun bütün bu ə, kör bucağı 4x olar. Bura x-dir, bura da 3x-dir. Və mən də bilirəm ki, rombun diaqonalı onun bucağını yarıya bölür. Onda bu 4x-i yarıya bölürsə, burdan bura qədər 2x qalır. Onda burdan bura qədər də 2x eləməlidir. Bir dənə x-i bura yazıbsa, bir dənə x-i də mən bura yazıram. Aha, deməli mən isbat elədim ki, bu BM tənbüləndir. Bu BM tənbüləndisə, fikir verin, bu 5x-i 2x-a böləndə 3.5 alınırsa, mən də fikirləşməliyəm ki, bu BD tərəfində Bu MD-yə böləndə 3.5 almalıyam. 3.5 dərmə 2.5 almalıyam. Onda 3-ü də vuraram 2.5-ə. Onda bura nəçə eləyər? 7.5 eləyər. Bu hissəsini başa düşdünüz? Təmlərin xassəsinə görə yazın. 5x-i 2x-a böləndə 2.5 alınırsa, sən fikirləşməlisən ki, o hansədətdik mən onu 3x-a bölüb yenə 2.5 almalıyam. Yəni qısacası 3x-i 2.5-ə vurmalıyam ki 7.5x alınsın. Vsü, üçbucağımın tərəflərini aldım. Üç bucağın tərəflərini almışam, perimetrin çünki 35 verilib. 5x-ın üstünə 5x gələrəm. Üzərinə də 7.5x gələrəm. Bərabər yazaram 35-ə. Bu da eləyər 17.5x = 35-ə. X-im 2 alınır. X-im 2 alınır. Bizdən soruşur BD tərəfini. BD-miz isə 7.5x-dır. 7.5x-sısa 7.5-i də 2-yə vuraram, cavab eləyər 15. Çox-çox qəşəng çox bir məsələdir. Aydın oldu? Ay. Buyu. Bu məsələni bundan bir dənədir deyəsən burada. Evdə bir də baxırsız ümumiyyətlə. Mütləq şəkildə bir də baxmaq lazımdır. Gəlirəm. E Diyzonbun diaqonaları 60 dərəcəli bucaq altında kəsişir. Rombun yox, düzbucağın diaqonaları. Bu düzbucağın diaqonaları 60 dərəcəli bucaq altında kəsişir, kəsişsin. Burada 60 dərəcəm var. Və mənə deyir ki, Diyagonal və kiçik tərəfin cəmi 24-dür. Uşaqlar, 60 dərəcəli bucaq altında kəsişirsə, bu bunun qonşusu olar, bura 120 dərəcə olar. Rombun bucaqları, diyagonalı da kəsişir və kəsişmə nöqtəsində yarıya bölünür və bir-birinə bərabərlər. Onda bunlar bərabərlər. Deməli, burada bir dənə bərabər yanlıq üçbucaq alınır. Təpə bucaq 120 dərəcədirsə, 180-dən 120-ni çıxıram, 60. 2-yə bölsəm 30-30 alıram. Yəni, burada bir dənə düzbucaqlı üçbucaq üç var. Baxın, baxın buna. Bu düzbucaqlı üçbucağın da iti bucağı 30 dərəcədir. Onda 30 dərəcəli bucağın qarşısındakı bu katet hipotenuzun yarısıdır. Hipotenuz 2x olar onda. Diqonal 2x-dirsə tərəf x-dır. Sənə də deyir ki, diqonal və kiçik tərəfin cəmi 36-dır. Deməli x ilə 2x-in cəmi 36-dır. Onda 3x-i 36 eləyərsə, x-im 36-nı 3-ə bölərəm 12 eləyər. Bizə deyir ki, diqonalını tapın. Diqonal 2x-dır. Yəni 2-ni vururam 12-yə. Cavab eləyər 24. Aydın oldu? Bəli. Ay. Bən sonra gəlirəm, sonra gəlirəm. Qo bu məsələni də izah eləyim bir dənə sizə 51 nömrəli məsələni. 51 nömrəli məsələyə fikir versəz, ABCD kvadratında E nöqtəsi AC diaqonalı üzərində yerləşir. DC-mizə 16 verir. Bu kvadratdırsa, onun bütün tərəfləri 16-dır. Və kvadratın diaqonalı onun bucağını yarıya bölür. 45-45 dərəcəli bucağa ayırır. Uşaqlar, burada da 90 dərəcə varsa, burada da 45 dərəcə varsa, burada da 45 dərəcə olur. Yəni demək istədiyim odur ki, bura neçə burada neçə santimetrdirsə, burada o qədərdir. Və sənə deyir ki, EP-miz 3x-dır. EP-miz 3x-dirsə, o dəqiqə bura da 3x yazıram, çünki bərabər yanalı üçbucaq var. Və YK-mız bunun əmsalı 1-dir, 1x-dır. YK-da 1x-dır. Ora 1x-dırsa, PB də 1x-dır. Aha, onda belə çıxır ki, burdan bura qədər məsafə 4x-dır. -di. 4x-in sənə 16 veribsə, x-in təbii ki 4 eləyər. Sənə də YK-nı soruşur elə x-i. Bu da eləyər 4. Baydun oldumu? elan edim. Sonra gəlirəm, sonra gəlirəm. E, bu bucaqların öhdəsindən yəqin ki, gələcəksiniz. Biraz çətin məsələlər eləyək. İki təpəsi tərəfi 9 olan kvadratın diaqonalı üzərindədir. İki təpəsi tərəfi 9 olan kvadratın diaqonalı üzərindədir. E, Obu iki təpələri isə həmin kvadratın tərəfləri üzərindədir. Baxın. Belə bir kvadratdır. Yerləşən kvadratın diaqonalı. E, tərəfi 9 olan kvadratın diaqonalı üzərindədsə kvadratın tərəfi 9dursa, diaqonalı nəçə olacaq? 9 kök 2. Bəli. Kvadratın diaqonalının düsturu a kök 2 idi. Tərəfi 9 veribsə, deməli ümumilikdə bu diaqonalım 9 kök 2 eləyir. Mənə demişdim ki, diaqonal onun bucağını yarıya bölür. Bura 45 dərəcədirsə, bura 90 dərəcəli bucağım varsa, bura da 45 dərəcədir. Yəni bu kvadratın tərəfinə bir dənə x qoysam, burada bərabər yanalı üçbucaq alındığına görə bura da xdır. Kvadratın bütün tərəfləri bərabər olduğuna görə bura da xdır. Bura da xdır, bura da xdır. Eyni qaydanı tətbiq eləsəm 45 buradsa 45 buradır, 90 dərəcə burada varsa bura da xdır. Aha. Mən isbat elədim ki, bu diaqonal 3x-ə bərabərdir. 3x-imi 9√2 almışamsa, x-im 3√2 eləyər. Deməli balaca kvadratın tərəfin aldım x kökdə 2. X aldım 3 kökdə 2. Səndən balaca kvadratın diaqonalını soruşur. Balaca kvadratın da diaqonalı x kökdə 2-yə bərabərdir. Tərəfi x qoymuşam axı. X-in yerində 3 kökdə 2 qoyaram. Bir dənə də vurulsun bu kökdəki. Kökdəkini kökdə 2-yə vuraram. Eləyər 2, ikinci də 3-ə vuraram 6. Çətindir. Qeyd elə. Qeyd nisbətən yazmaq olur. Digər məsələlər ümiyyətlə asandır. Mən sizə çətinləri eləyirəm ki, o büllər qalsın sizin üçün. Məsələn, bu 57-nə 59 nömrəli, 58 nömrəli məsələlər blok məsələləridir. Bunların buraxılışına düşəcəyinə inanmıram. Gəlin indi mən 57-ni yazım. 59 ümiyyətlə maraqlı məsələdir. Diqqətlə onu qulaq asın. ABCD rombunda CK-mızı bizə verib ki, 3√6-dır bura. Olsun. Rombdur. BAD-imiz 60 dərəcədir. Bu BAD-imiz 60 dərəcədirsə, uşaqlar, bu bucaq 120 dərəcədir. Yazıram bura 120 dərəcə. Və onda bura da 60 dərəcə olar. Və KCD 15 dərəcədir. Bura 15 dərəcədir. Onda bura 15 dərəcədsə, burada da bir dənə 90 dərəcəli burdan hündürlük çəkdim. 90 dərəcəli bucağım varsa, bura 120dsa, bura onun qonşusu 60 dərəcə eləyər. Bura 60dsa, bura 30 dərəcə yazaram. Fikir verin, onda buradan bura qədər 45 dərəcə olar. Bura 15, bura da 30, 45 dərəcə. Burada da 90 dərəcəli bucağım varsa, bura da 45 dərəcə sayılır. Bax buradan bura da 45 dərəcədir. Aha, deməli belə çıxır ki, deməli belə çıxır ki, burada düzbucaqlı üçbucaq var və katetlər bir-birinə bərabərdir. Yəni bura x qoysam, bura da x qoymuş olaram. Hipotenuzda 3√6-dır. Diqqətlə qulaq asın. Yəni x-in kvadratının üzərinə x-in kvadratını gəlsən Pifaqordan alaram 3√6-nın kvadratı unda 2x kvadratı bərabərdir 3ün kvadratı 9 kök 6-nın kvadratı 6 9u 6-ya vursam 54 eləyər. X kvadratını da bərabər eləyər 27-yə. X də bərabərdir kök 27 o da 3 kök 3 deməkdir. X-i tapdım ki 3 kök 3-dür. Mənə rombun tərəfindən danışır. Yəni bu DS-dir rombun tərəfi də çünki rombun bütün tərəfləri bir-birinə bərabərdir. 60 dərəcəli bucağın qarısındakı katet 3 kök 3-dsə 30 dərəcəli bucağın qarısındakı bu katet balaca Bundan kök3 dəfə kiçikdir. Yəni bu balaca hissəni tapmaq istəyirəmsə, 3 üç kök3-ü bölərəm kök3-ə. Bura eləyər 3. Amma bu, bu da hipotenuzu imiş. Hipotenuz da 30 dərəcəli bu zəngar sındakı katetdən, yəni 3-dən 2 dəfə böyükdür. Deməli bura da 6 eləyər. Biraz çətin məsələdir. Bir az çətin məsələdir. Evdə bunu bir də özünüz analiz eləyin, mənim həllimə baxmadan. Çünki blok məsələsidir, dediyim kimi. 59 da maraqlı məsələdir. 59-a -da, da bir dənə diqqətlə qulağasın mənə. ABCD rombunda bura 120 dərəcədir. Mən demişdim, bir tərəfli bucaqlar 60 dərəcə oldu, 180 dərəcə olduğuna görə bura 60 dərəcə olur. Bura 60 dərəcədir, onda bura da 120 dərəcədir. Və bizə deyir ki, bax bu ikini burdan silirəm. Həm bunun qarşısına əlavə edirəm, tənasüb kimi, həm bunun qarşısına da əlavə edirəm. Onda belə çıxır ki, k semiz bir dənə x'dır. MB-miz 2x'dır. Bax buradan bura qədər. AM-imiz də bir dənə x'dır. Onda bu rombun tərəfi 3x olur. Rombun tərəfi 3x-dirsə, bura da 3x-dır. Bura da 3x-dır, buradan bura qədər də 3x-dır. Neynirəm? Bu tərəfə paralel, AD tərəfinə paralel buradan bir dənə düz xətt keçirdirəm. Bax paralel. Paralel düz xəttlərlə arasında qalan məsafələr bərabər olduğuna görə bura x isə bura da x yazıram. Axı bu tərəf hamısı 2x eləməlidir. 2 dənə x yazmışamsa, deməli bura bir dənə x qalır. Bu MK-nın sənə 3√13 verib. Bu buna paralel olduğuna görə paralel çəkdiyimə görə bura 3x isə bura da 3x yazıram. Paralel düz xəttlərlə arasında qalan bucaqlar bərabər olduğuna görə bura da 120 dərəcə alıram. Aha. Aldım belə bir üçbucaq. Bu üçbucağın üç tərəfini də bilirəm, bucağını da bilirəm. Deməli Kosinuslar teoremi ağlıma gəlir. Kosinuslar teoreminə görə bucağın qarısındakı tərəfin kvadratı bərabərdir. Yəni 3√13-ün kvadratı bərabərdir. Digər iki tərəfin kvadratları cəmi 3x-in kvadratı, üzərinə gəlinsin, x-in kvadratı çıxılsın, 3x vurulsun, x-i vuraram 2-yə və vuraram kosinus 120 dərəcə. Bunu bəzsin başa düşməyəcəksiniz. Çünki bura trigonometriya var və 120 dərəcəli bucaqdan çevirmə düsturu var. Mən sadəcə bilənlər üçün, baza olanlar üçün izah edim. E, Digərləriniz isə blok məsələsidir, çox da vinimaniya verməyin. Məsələni izah eləməydə məqsədim odur ki, biraz beynimiz güclənsin ki, yəni mən nə edirəm, nə xətt çəkirəm. Məsələlər yəni belə xətt çəkilməklə də həll olunur. İmi no veriləndə şəkildə qalmır və 3 dənə bu tərəf verilsə mənim o dəqiq ağlıma e, kosinuslar tərəmə gəlir. Siz onu tutum Mənə kifayət eləyəcək bəzilərinizdə zəif şaghallarda. 3 kvadrat eləyir 9, kökdə 13 kvadrat eləyir 13. 3x-in kvadratı 19x kvadrat eləyir. Bu da bir dənə x kvadratı, 10x kvadratı. Burada da kosinus 120 dərəcəni hesablayanda 120-ni 90 + 30 yazaram. 90-da bu elə çevriləcək sinusa. 2-ci rübdə kosinus mənfidir. Bu qarşıdakı mənfi ilə müsbət eləyir. Qalır kosinus 30 dərəcə. Kosinus 30 dərəcədən -də 1/2-dir. -də. Yazdım 1/2 bunun yerinə. Bunlar gedir. Onda qalır 9 * 13 = 13 dənə x kvadratla. 13-lər gedər, x kvadratı bərabər eləyər 9-a. Hansı ədədin kvadratı 9-dur? 3-ün. Mənə deyir rombun perimetrinə tap. Rombun tərəfi 3x-dır. Perim onda tərəfin tapmaq üçün üç 3-ü 3-ə vururam, 9 eləyər. Perimetrinə tapanda 4-ə eləyir. Yəni 9-u vururam 4-ə. Bu da eləyər 36. Görə qəşəng məsələdir. Nənnə, nə? biz burada ə, 120 ilə 120 qabaq-qabaq deyici olan hissələyə 120 yazdım. Yox, yox, paralel düz xəttlər arasında bir tərəfli bucaqlar bərabər deyil. Ona görə mən də yazdım. Bura 120dursa, bura da 120 yazdım. Mən anlamadım. Və yaxud da ki, belə fikirləş. Bura 120, bura 120 deyib, a bura. Daxili çarpazı bura da 120-dir. Onda qarşılıq bucaqlar bərabər olduğuna görə bura da 120-dir. Aydın oldu? Uzatsam onları? Bəli. Qəşəng məsələ idi. Keçirəm soran e, 60 nömrəli məsələ. Bu asan məsələdir. 60 nömrəli məsələ uşaqlar. B imimizi bizə verib 2.4. M C-yimizi bizə verib 3.2. Pifaqordan 2.4-ün üzərinə 3.2-nin kvadratını gəlsəsiz, burdan alırsız. Səfələmirəmsə 16 desəm o da 4 alınır desən. Yanınızda kalkulyator varsa hesablayın zəhmət olmasa. Mən bir də onu hesablayıb vaxt itirməyim. Sonra h-nin kvadratı bərabərdir m vursun m düsturu. Bunu bilirik. Yani 2 tam onu kvadratı beraber olar. AM vurulsun MC'ye. MC'miz de 3 tam ondakidir. 2 tam onu 4'ün bölün görün. 2 tam onu kvadratını 3 tam bölün görün. Ne çalışırsınız? 1,8. 1,8. Sonra bu 1,8-in kvadratının üzərinə 2,4-ün kvadratını gəlsən, Pifaqordan buranda 3 alırsan. Düzbucaqlının perimetrinə tap deyir. 3-ün üzərinə 4 gəlib 2-yə vurarsan, bu da elə 14. Bu sadə məsələdir. Pifaq düzbucaqlı məsələləridir. Sonra gəlirəm 63 nömrəli məsələyə. 63 nömrəli məsələdə deyilir ki, perimetrləri cəmi 24 olan kvadratlardır. Bax bu kvadratın perimetrinə bir dənə x deyirəm, buna bir dənə y deyirəm, buna bir dənə a deyirəm, buna da bir dənə b deyirəm. Bunun perimetri 4x eləyər. Bunun perimetri 4y eləyər. Bunun perimetri 4a eləyər. Bunun perimetri 4b eləyər. Hamsının cəmini verib ki, sənə 4x + 4y + 4a + 4b. Hamsının perimetrin sənə verib ki, 24-dür. Onda bunların hamsını yazaram x + y + a + b = 24-ü 4-ə bölərəm 6. Deyir birinci və 4-cü kvadratın perimetrləri cəmi, 2-ci və 3-cüünün cəminə bərabərdir. Deyir x + b-nin cəmi y + a-ya bərabərdir. Onda 2 2 bunlar bir-birinə bərabərdirsə x + b bərabərdirsə y + a-ya onda bu 3-dür. Mənə deyir ki, 2-ci və 3-cü kvadratın diaqonalını tapın. Bu kvadratın tərəfi a-dsa, diaqonalı a√2 eləyər. Bu kvadratın tərəfi y-dsa, onun diaqonalı y√2 eləyər. a√2-nin üzərinə y√2-ni soruşur səndən. y√2-ni soruşur. Onda y + a-mız 3-dürsə yanına da √2 qoyaram eləyər 3√2. Aydın oldu? Bəli. Yaxşı, bir dənə bu məsələyə də baxmaq lazımdır 65. Bu konquriyettisə bunlar. Bunlar hamısı bir-birinə bərabərdir. Neçirən çevrə var burada? 1 2 3 4 5 dənə çevrə. Yəni bir çevrənin uzunluğu 2 pi ilə hesablanırsa, 5 dənə çevrənin uzunluğu 5 vurulsun 2 pi eləyir. Bu da 40 pi verilib. Pi-lər gedər burada. 5-i 2-yə vururam 10, on, 40-ı 10-a bölərəm 20 eləyər 4. 24-də isə bax bura da 4-dür. Bura da 4-dür. Bura da 4-dür, bura da 4-dür. Burada bir dənə düzbucaqlı üçbucaq alınar. Katetin biri 8-dir, bu katetdə 8-dir. Onda onda bu Pifaqordan bura hipotenuz alaram ki, 8 kök 2. Eyni qaydanı digərlərinə də tətbiq eləsəm, bütün bunlar 8 kök 2 eləyər. Mənə deyir bu dörbucaqlının perimetrinə tap. Sadə bir şeydir. Dörbucaqlının perimetrinə tap deyirsə, dörd tərəfi var, 8 kök 2-nin 4-ü də bir-birinə bərabər eləyəcək. 32 kök 2 eləyər. Gəlirəm bir də yəni də maraqlı məsələyə 67-yə. Tərəfi 12 olan iti bucağı 60 dərəcə olan rombdur. Bu tərəfi də 12-dir, bura da 12-dir, bura da 12-dir, bura da 12-dir. Bura 60 dərəcədir. Onda bura 30 dərəcə qalar. 30 dərəcəli bucağın qarısındakı katet ipotenuzun yarısıdırsa 12-nin yarısı bura 6 eləyər. Eyni qayda ilə bura 60 dərəcədirsə 30 dərəcəli bucağın qarısındakı katet 12-nin yarısı eləyər, bura da 6 eləyər. Və mən bilirəm ki, birtərəfli bucaqlar bax bunlar 180 dərəcə eləməliydi. Yəni 30-un üstünə 30 gələrəm. 60, 60-un üstünə 60 gələrəm. 120. 180-dən 120 çıxsam buranı 60 tapıram. İndi bir fikir verin. 60, dər dərəcəli 60 dərəcəli bucağın qarşısındakı katet 6dsa, 60 dərəcəli bucağın qarşısındakı katet bundan kökdə 3 dəfə böyükdür. 6 kökdə 3. Eyni qaydanı bura tətbiq eləsəm, bura da 6 kökdə 3 alaram. Aha, deməli bu bərabər yanlış üçbucaq imiş. İndi 30-cuğa bitişi bucaqları da tapım. 180-dən 60 çıxıb 120, 2-yə bölsəm 60-60. Deməli bu bərabər tərəfli imiş. Yəni bu tərəf də 6 kökdə 3dür. Bərabərtərəfli üçbucaqda median təmələn hündürlüyün uzunluq düsturu var idi. m bərabər idi, elə o da bərabər idi h-a, o da a bölünsün kök 3 idi. Yaxşı, bununla da yaza bilərik, amma ki, mən heç düsturla yazdırmıram sizə. Fikir verin. Gəlin belə eləyək biz bunu. Bura 6 kök 3-dür, bura 30 dərəcə qalar. 30 dərəcəli bucağın qarısındakı bu kate, hipotenuzun yarısına bərabərdir. 6 kök 3-ün yarısı eləyəcək 3 kök 3 və burada da 60 dərəcəli bucağın qarşısındakı katetdir. 60 dərəcəli bucağın qarşısındakı katet isə 30 dərəcədəkindən kök3 dəfə böyükdür. Yəni burdan bura qədər məsafəni tapsaq, tutaq ki, BF-i. BF bərabər olacaq 3 kök3-ü vuracağam kök3-ə. Bu da eləyəcək 9. Aydın oldu? Tamam. Bir dənə şəkilin üzərindən fikir versəsəz nə qədər qayda var. Nə qədər qayda var?